Xəbər verdiyimiz kimi Milli Yayım Şurası Milli Reportyor Məktəbinin qurucularından biri olan Azərbaycanın Milli Qəhrəmanı Çingiz Mustafayevin adı ilə bağlı radio tezliklərin satılması üçün tender elan etmək barədə qərar qəbul edib. Əfsanəvi FM 102.2-m bir vaxtlar ölkədən populyar radio stansiyaydı. Radio tezliklərin satılması ilə bağlı tender barədə məlumat ölkə ictimaiyyətində ciddi narahatçılığa səbəb olub. Məlumata görə tenderdə iştirak etmək və sonradan öz radiosunu açmaqdan ötürü iki qurum, APA Media Holdingi və Real TV müraciət edib. Həmçinin məlum olub ki, Milli Qəhrəmanın qardaşı Seyfullah Mustafayev radio tezliklərin satışı üzrə tenderdə sonradan iştirak üçün INS-ÇM MMC-ni təsis edib. APA Media Qrupun rəhbəri sosial şəbəkədə açıqlama yayaraq Milli Televiziya və Radio Şurasına radio tezliklə bağlı heç bir müraciət etmədiklərini bildirib. Aparat rəhbəri Asif Hacıyev isə bildirib ki, elan olunmuş müsabiqə dekabrın 12-sində bitəcək. Hacıyev həmçinin qeyd edib ki, Seyfullah Mustafayev və Vahid Mustafayevin şirkətləri ayrı-ayrılıqda müraciət ediblər. Vahid Mustafayevin Balans Studiyası, Seyfullah Mustafayevin INS-ÇM MMC, Mirşahin Ağayevin Real Təhlil İnformasiya Mərkəzi MMC şirkətləri və TV Media Azərbaycan adlı digər bir şirkət hazırda müsabiqə üçün müraciət edənlər sırasındadır.